Sinemin altında dağlar ağladan dağlar kalır. Gözlerimce zülfükarın gayreti ağlar kalır. Salam olsun ağama. Salam olsun yorgun misafire. Allah'a şükür olsun ki beni senin dəstənə qoşub mübarək camalını görməklə gözlərimi nurlandırdı. Ben necə də xoşbəxtəm. Mən də səni görmək arzusundaydım əziz Üveys. Üveys? Üveys Ülgereni? Ne dediğini eşittin Malik? O Üveys'ti. Allah'ım, bu ki Üveys Ülgereni'dir. Üveys Ülgereni. Mən bu anı görməyimi Allah'tan çok istemiştim. Sən uzun həm də ağır bir yol gəlmisən Üveys. Bir qədər gözləyəcəyik ki, dincəlib güc yığasan. Benim gücüm sənləndir ağam. Allah'tan yalnız seni görəndən sonra canımı almasını istemiştim. Bu halda hansı yorğunluq məni əldən sala bilər ki, ey mənim ağam? Mənim də sənə bir müjdəm var Üveys. O seni görməyimdən də önəmlidir. Bəli Üveys. Allah'ım, mən nə eşidirəm? Sən mənim dəstəmdə, getdiyimiz bu yolda şəhadətə qovuşacaqsan. Peyğəmbərləri onlara Qədirxumda buyurdu. Peyğəmbərə də nə qədər düşmən çıxdı. O dedi, qalx ya Ali. Məndən sonra sən ümmətimin imamı və rəhbərisən. Mən kimin mövlasıyamsa, bu da onun mövlasıdır. Hamınız ona ürəkdən və səmimi beyyət edin. Senin gözler doldu, neler oldu demene. Allah esmi adamsız eleme, garip eleme. Her yerde beladır. Eğer bir evde cavan ana dünyadan gelirse, onun eğer hırda balalar varsa evinde sağlamazlar. Onun balaları Hiç yerde su yoktu. Biz hamımız susuz. Sen suyu nereden getirirsen? Benim Ferad yakınlığımda bir dostum var. Ayda bir dəfə yemeği ve suyu o özü benim için getirir. Su içmek istəyirsinizsə, Ferada gitmekten başka yolunuz yoktur. O balalar su getirir. Elin kuzleyleyin yâren zerade. Gördüler elimine yana yana sesleyin. Ay Zehra, hara gedirsen. Ondan dedi ay Zehra, dur ayağa kömeğim senindir. Arka dayağım ay Zehra. Gusleyledi, düştü cebele. Tabuta koyup gamleni cari gece yari. Belə diyarlar her yerde. Eğer bir evde cavan ana dünyadan geçse, onun kızın çağırırlar.